Azərbaycan Respublikasının Gənclər Fondu təqdim edir. Sizə daha çox dəstək göstərmək və gənclər üçün axtardığınız faydalı məlumatlardan anında xəbərdar olmağınız üçün yeni tətbiq ilə qarşınızdayıq. Artıq gənclərlə bağlı dövlət, özəl, qeyri-hökumət və beynəlxalq təşkilatların təklif etdiyi bütün xidmət, imkan və məlumatlar, keçirilən tədbirlər, vakansiyalar vahid elektron məkanda cəmlənir. Hər an yanınızda olacaq və gəncliyinizə rəng qatacaq tətbiqdə nələr var, sizi nələr gözləyir? İdeyalarınızı reallaşdıracaq qrant müsabiqələri, nüfuzlu ali təhsil müəssisələrində təqaüd proqramları, xarici ölkələrdə keçirilən beynəlxalq tədbirlər, gəncliyinizi təmin edən təhsil proqramları, şəxsi inkişafınıza dəstək göstərəcək düşərgələr, təcrübənizi artıracaq könüllülük proqramları, ölkəmizdə keçirilən layihə və tədbirlərdə iştirak imkanı, karyeranızı qurmağınıza dəstək olacaq təcrübə proqramları, məşğulluğun təmin olunması üçün vakansiyalar, aktual məsələlərin müzakirəsi üçün forumlar və digər xüsusi imkanlar haqqında məlumat əldə edəcəksiniz. Sizə ən yaxın Heydər Əliyev Mərkəzi, Gənclər Evi, Gənclər Mərkəzi, Olimpiya Kompleksi, teatrlar, milli parklar, kinoteatrlar və digər obyektləri axtarırsınızsa, tətbiqdəki interaktiv xəritə funksiyası sayəsində olduğunuz yerə ən yaxın obyekt əlinizin altında. Daim yenilənən məlumat lenti vasitəsilə ən son xəbər və yeniliklərdən dərhal xəbərdar olmaq indi çox rahatdır. Gəncap mobil tətbiqi sayəsində gənclər artıq bir kliklə imkanlardan yararlana biləcəklər. Eyni zamanda gənclər şəxsi maraq dairəsinə uyğun təsnifatlaşdırılmış tədbir və imkanlar barədə anında bildiriş sistemi vasitəsilə bütün yeniliklərdən xəbərdar olaraq istifadə etmə imkanı əldə edəcək. Tədbirlərdə iştirak edərək isə fəallıq balları qazanacaqsınız. Tətbiqin əsas üstünlüklərindən biri də ödənişsiz CV generator funksiyasıdır ki, bu funksiya sayəsində CV-nizi ən düzgün formada yaradaraq istifadə etmə imkanınız olacaq. Yeni mobil tətbiq şəxsi kabinetdən fəaliyyət tarixçənizi izləməklə yanaşı, dövlət qurumları və şirkətlərlə interaktiv təmas şansı təqdim edir. Gənclər arasında sorğu sistemi push notification vasitəsilə istifadəçilər arasında müxtəlif mövzularda qısa müddətdə sorğu keçirmək fürsətiniz də olacaq. Gəncap, gələcəyinizi düşünən mobil tətbiq.